Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində, Heydər prospektində, Xırdalanda ən gözəl, möhtəşəm komplekslərdən biri olan Abşeron City yaşayış kompleksində yerləşir mənzilimiz, dəyərli izləyicilər. Heydər prospektinin üstündə yerləşir. Heydər Parkın yanında bütün yaşayış obyektlərinin əhatəsində yerləşir. Kompleksin özündə dəyərli izləyicilərimiz bütün yaşayış obyektləri fəaliyyət göstərir. Bina 16 mərtəbəli binadır, liftli binadır, yaşayışlı binadır. Mənzilimiz isə yerləşir 14-cü mərtəbədə. Dəyərli izləyicilər, qapıdan girən kimi gördüyünüz kimi belə bir dəhlizdir. Solda belə bir mənzilimizin qonaq otaqçıdır. Tavanda ayçımına fiqurlar yığılıb. Şəxsi yaşayış üçün təmin edilmiş mənzildir. Çox gözəl zövqlə təmin olmuş divar kağızlarından, qapılardan laminatdan istifadə olmuşdur. İstili sistemi kombi xətti çəkilmişdir dəyərli izləyicilər mənzilimizdə. Bura gördüyünüz kimi mənzilimizin yataq otaqçıdır, dəyərli izləyicilər. Mənzildə demək olar ki, yaşayış çox olmayıb, dəyərli izləyicilər. Şəxsi yaşayış üçün təmin edilmişdir. Sadəcə olaraq mənzil sahibi çox da yaşamayıb mənzildə. Müəyyən səbəblər üçün, pula ehtiyac olduğu üçün mənzili satışa çıxarıbdır. Gördüyünüz kimi döşəməsi mərmər qranitdir. Dəhlizin, mətbəxin və sancaq qoşasının. Həmçinin də istipoldur. Belə bir sancaq qoşası var. Çox zövqlə təmin edilmiş bir həqiqətən də mənzildir. Burası mənzilimizin mətbəx otağıdır. Gördüyünüz kimi dəyərli izləyicilər, çox geniş mətbəxi var. Çox zövqlü bir mənzildir. Qazı su işığı daimidir. Yaşayışlı binadır. Gözəl. Gördüyünüz kimi panoraması var. Heydər prospektinə baxır. Dəyərli izləyicilər, qiyməti 78.000 manatdır. Son qiymətdir. Sahəsi 52 kvadratdır. 2 otaqlı bir mənzildir dəyərli izləyicilər. Kanalımıza abunə olub, bəyən şəxsin like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə şükür edirəm. Kanalımızı daim olaraq izləyin ki, satışa çıxmış yeni mənzil və həyat evlərindən xəbərdar olasınız. Sizlərin satışda hər hansı bir daşınmaz əməkiniz varsa, bizdən əlaqə saxlayıb satışına vasitəsi ola bilərik. Bugünkü mənzil təqdimatından bu qədər. Sağ olun dəyərli izləyicilər.